Bildiyimiz kimi müharibə dövründə Gəncə bir neçə dəfə raket zərbəsi endirilmişdi və şəhərin özündə dağıntılar və etkilər heç də az deyil. Məhz bununla bağlı şəhərdə artıq xüsusi komissiya işləyir və həmin o komissiyanın əsas işi dəymiş ziyanı hesablamaqdır. Və məhz bu istiqamətdə gedən işlər tam məsələləri dəqiqləşdirəndən, bütün dəymiş ziyanı hesablayandan sonra işlərin bitmiş hesab eləmək olar. Məhz bu istiqamətdə elə işçi qrupunun rəhbərinin verdiyi intervyuda tam məlumatı əldə edə bilərik. İlk öncə qeyd edeyim ki, yəni məlumunuz da var, məlumatınız da var. Bu raket zərbələrinə, yəni bu Ermənistan silahlı qüvvələrinin raket zərbələrinə məruz qalmış şəhərlərdə və rayonlarda dəymiş zərərin müəyyən edilməsi, o cümlədən nəticələrin aradan qaldırılmasından bağlı ölkə rəhbər prezidentimizin deməli sərəncamı ilə əlaqədar, icrası ilə əlaqədar müvafiq deməli Nazirlər Kabinetində müvafiq sərəncamı var və həmin sərəncam əsasında bu şəhər və rayonlarda deməli işçi qruplar yaradılmışdır və hal-hazırda biz bu işlərə deməli dünən başlamışıq. Bu işçi qrupunun əsas deməli tapşırığı, qarşıya qoyulmuş əsas tapşırıq deməli yerlərdə bir-bir, yəni bu evlərin hamısına, mənzillərin, fərdi evlərin, eləcə də sahibkarlıq subyektlərinin deməli məxsus olan əmlaklarının, eləcə də digər infrastrukturun, yəni dövlət əmlakının hamısının bir-bir yerdə texniki baxış keçirmək və sakinlərinlə bilavasitə iştirakı ilə təbii ki və bu dəymiş ziyanın deyək ki, həm həcm baxımından, həm də belə maddi baxımından müəyyən eləmək və bununla bağlı da müvafiq texniki baxış aktları tərtib edib komissiyaya növbəti mərhələ üçün növbəti qərarlar qəbul etmək üçün komissiya tərkib təqdim eləmək. Hansısa bir vaxt məhdudiyyəti qoyulubmu, yoxsa iş yalnız bitəndən sonra hansısa bir cavabları vermək olar? Yəni vaxt məhdudiyyəti deməli dekabrın 10-una dək bütün, yəni sərəncamda nəzərdə tutan tapşırıqların hamısı bildiyim qədər başa çatdırılmalıdır icrası və təbii ki o tapşırıqların da başa çatdırılması üçün, yəni o növbəti, yəni hansı ki bizim bu gördüyümüz işdən sonra da növbəti işlər görülməlidir ki hansı ki bunların hamısı 10-una qədər, dekabrın 10-una qədər başa çatdırılmalıdır. O nöqtəyi nəzərdən biz qısa müddət ərzində, yəni mümkün qədər qısa müddət ərzində biz bu işləri yekunlaşdırmalıyıq, amma eyni zamanda mən onu da qeyd etməliyəm ki, Gəncə şəhəri ən çox zərbə görən, deməli, səhv etmirəmsə, tərtərdən sonra ən çox zərbə görən ərazimizdir və yəni burada kifayət qədər böyük həcmdə iş var və indi biz maksimum çalışırıq ki, mümkün qədər tez bir müddət ərzində bu işləri başa çatdıraq.